Bizim 11 uşağımız Türkiyəyə müalicə üçün getmişdi. O uşaqlar arasında körpə Aminimiz də var idi. Bu gün Amini itirdik. Apa Lentazasinadan xəbər verir ki, bu barədə məlumatı səni axtarıran proqramın aparıcısı xoşgəlim hidayət qızı verib. Aparıcı canlı efirdə leykozdan əziyyət çəkən bir yaşlı Aminin Türkiyədə dünyasını dəyişdiyini açıqlayıb. Ailə böyük sevinclə hava limanından Türkiyəyə getdi, amma gecikdilər. Çünki həkimlər körpənin 1 həftə zamanı olduğunu söyləmişdilər. Təəssüf ki, biz yetişə bilmədik.